Mene 100 il ömür arzulamayın. Bu qədər yaşayan hansı çiçəkdir? Çox sevdiyim bu misraların poetik təsiri altında gəlib çatdım görüş yerinə, Bakı Kitab Mərkəzinə. Soyuq yanvar sazağında əllərim üşüsə də ürəyimin isinəcəyinə əmin idim. Çünki 100% bilirdim ki, burada xalq şairi Vahid Əziz varsa, deməli onun həzin, həlim, bəzən də şakrak dağ şəlaləsi kimi coşan, coşduran misralarının hərarəti ilə isinmək və əlbəttə sözün sehrində itib batmaq da var. Nə gizlədim, çoxdandır belə söz məclislərindən uzaq olduğumdan ruhum da acıydı. Dinlənməyə bir neçə saatlıq da olsa hüzura dalmağa məqam axtarırdı. Burada sözlə musiqi qol boyun idi. Piyanoçu Cəlal Səmədov, ud və tar alətində Sənan, Rafayloğlu, gənc estrada ifaçısı Rövşanə, Kərim Duxtun ifasında şairin sözlərinə bəstələnmiş, illərdir sevilən məşhur mahnılar da görüşə ayrıca bir rəng, gözəllik qatdı. Şairin şeirlərini onun öz ifasında dinləməkdən xüsusi zövq aldı şeir gecəsinə toplaşanlar. Müxtəlif illərin xatirəsində özündə daşıyan şəkillər də danışdı. Dinləndikcə şairin uşaqlıq, gənclik xatirələri də göz önündə canlandı. Zəfər çalan qalib Azərbaycanın şairi olduğuna görə fəxr etməsindən, Ulu Öndər Heydər Əliyevlə bağlı ən əziz xatirələrindən, ilk gəncliyində poeziya aləminə gedən yolda üzünə qapı açan Rəsul Rızadan, vaxtı ilə yolunu kəsən bədxahlarından, atasının ona verdiyi öyüd nəsiyyətlərdən, haqq dünyasına qovuşan sevimli Vaqif qardaşından danışdı. Azərbaycan ədəbiyyatının inkişafı kontekstində milli nümunələrin təbliği yaradıcılığın müasir tendensiyalarından söhbət açdı böyük şair. Ona ünvanlanan çoxsaylı sualları cavablandırdı. 3 saatdan artıq davam edən söz məclisində bir məqam diqqətimi xüsusilə çəkdi. Əksəriyyəti gənc şeir həvəskarlarından ibarət olan məclisdə hər kəs Vahid Əziz poeziyasının sehrinə necə düşmüşdüsə, digər tədbirlərdə alışdığımız kimi nə telefonlarda qurdalanıb vaxt öldürmək istəyənlər vardı, nə saqqız çeynəyib görüşün bitməsinə səbirsizlənənlər, nə də tədbiri yarımçıq tərk edənlər. Hər kəs sona qədər sözün sehri ilə tilsimlənmişdi. Hətta şairə növbəti görüşün nə vaxt baş tutacağı ilə bağlı suallar da ünvanlayırdılar. Şairin isə cavabı belə oldu. Siz çağırın, mən gəlim. Beləcə söz sözə, musiqi musiqiyə, misra misraya calandı. Vahid Əziz poeziyasının ziyasında zövqümüzün pası təmizləndi, ürəyimiz isindi. Tanrıya gedən yolun ışığına qərq olub bir neçə saatlıq da olsa, sözün şeirin qüdrəti ilə ruhumuzla baş-başa qala bildik. Buna görə sizə bir təşəkkür borcumuz da var. Yazın, yaradın, yaxşı ki varsınız, varmışsınız Vahid Əziz. İndi xatirələr qalxır eyvana, soyuq varlığımı bürüyə bilmir, şişkindən, dumandan, qəmdən oyana sənli xatirələr yeriyə bilmir. Yerdən çox hündürdə keçdiyillərim, qəlbinə gəl uzaq gəl yaxın oldum, hələ də məhfusdur xatirələrim, mən sənin bir eyvan dustağın oldum. O qədər ki, eyvan bu qapılarda, hər ilçi bir təzə yar gətirərdi, bir çınar, mən qədər dursaydı burada, bəlkə də həsrətdə var gətirərdi. Payızın eyvana dəyir qədəmi, nəmli məhəcərdən əlim sürüşür, bir şəhətə soluxan, Qızıl gül kimi yollara baxdığım yanıma düşür.